Deməli, bildiyiniz kimi bu müxalifət qəzetlərində, ələxsus Yeni Müsavat qəzeti bu mövzuya kifayət qədər geniş yer verir. Və biz də öz növbəmizdə araşdırmalar mərkəzi olaraq bir neçə araşdırma apardıq. İstinad nöqtəsi İnci Azəri Facebook səhifəsi olan bu səhifə nəzər yetirəndə və artıq bir neçə Facebook istifadəçisi bunu nümayiş etdiribdir. Orada Bakı Xəbər qəzetinin baş redaktoru mavini Samirə Səfərovaya aid olduğu göstərilir. Eyni zamanda bir neçə müxalifət qəzetinin baş redaktoru və bəzi dövlət təşkilatlarının mətbuat xidmətlərinin rəhbərləri də həmin profillə dostluq münasibətdədirlər. Yəni bu məsələ bizi qayğılandırdı ki, bu qəzetin baş redaktoru mavini məhz belə məlumatlar yayır. Digər tərəfdə Yeni Müsavat qəzetinin də müxbiri onunla yaxın qohumluq əlaqədədir və bu münasibətləri də və bu materialın çıxması da məhz bu iki qəzetinin belə deyək, dırnaq arasında əməkdaşlıq çərçivəsində ortaya çıxması biz tərəfdən müəyyən olundu. Digər tərəfdən çox vacib məqamlar var ki, onları biz qeyd etməliyik. Bura ilk növbədə böyük ehtimalla və yaxud onun olub-olmamasını mən bilmirəm, amma İstanbuldakı baş konsulumuz Həsən Zeynalovun Xarici İşlər Nazirliyi və Prezident Administrasiyasına ünvanlanan məktubdan söhbət edir. Əlbəttə, bunun məktubun olub-olmaması mən tərəfdən xəbərim yoxdur ki, belə bir məktub var yoxsa yoxdur, amma əsasən oradakı olan məlumatlara istinad verilir və sizdən də müraciətim ondan ibarətdir ki, bir maraqlanarsınız ki, xidməti sənəd, əgər doğrudan da varsa, necə jurnalistlərə ixtiyarına verilibdir və daxili sənəd necə mətbuata işi uzu görübdür. Bu da çox maraqlı məqamdır və hesab edirəm ki, məhz buna diqqət yetirilməlidir ki, saxta profillərlə olan insanlar daxili yazışmanı, dövlət strukturuna daxili yazışmasını mətbuata çıxardır. Və sonuncu məqam, siz də qeyd etdiniz, bu Nurçu cəryanı ilə bağlıdır. Azərbaycanda kim onların izinə düşüb axtarmaq istəyirsə ki, kim onların əlaqədədir? İlk növbədə Türkiyədə onların hansı sahədə çalışdığına nəzər yetirməlidir. Bura ilk növbədə təhsil və hazırlıq kurslarına aid etmək olar. Daha sonra tip ocaqlarını və kütləvi informasiya vasitələri. Onu da qeyd edin ki, nə mənim həyat yoldaşımın, nə övladımın adına hər hansısa bir hazırlıq kursları yoxdur. Hər hansısa təhsil müəssisəsi yoxdur. Nə mənim, nə həyat yoldaşımın, nə övladımın adına radio və productionlar yoxdur. Nə mənim, nə həyat yoldaşımın, nə övladımın adına hər hansısa bir klinikada, tip müəssisəsi də yoxdur. Yəni, potensial olaraq bu cəryanı nümayəndə, əgər Türkiyədə bu sahələrdə fəaliyyət göstərilsə, Azərbaycanda da eyni sahələrdə fəaliyyət göstərməlidir. Və kim onların izinə düşmək istəyirsə, ilk növbədə hazırlıq kurslarına, radio, qazet və digər sahələrə xüsusi olaraq fikir verməlidir.